Rusiya-Ukrayna müharibəsinin davam etdiyi vaxtda Ukraynanın Zaporojye vilayətində daha bir yeraltı məktəbin tikintisinə başlanılıb. Rusiya ordusunun hücumlarından qorunmaq üçün sinif otaqları 7 metr dərinlikdə yerləşəcək. Kompleksin yeni dərs ilində 500 məktəblinin qəbulu üçün hazır olacağı güman edilir. Bu arada Zaporojye'də eyni zamanda yeraltı məktəb kimi də fəaliyyət göstərəcək 3-cü radiasiya sığınacağının tikintisi davam edir. Sığınacaq vaxtı ilə 800-ə yaxın şagirdin təhsil aldığı məktəbin bazasında tikilir. Məktəbimiz bu ərazidə yeganə məktəb olduğundan şagirdlərin başqa seçimi yoxdur. Ona görə də bizim məktəbi seçdilər. Valideynlərin əksəriyyəti buna müsbət yanaşdılar. Biz də uşaqlar da çox xoşbəxtik. Artıq 3-cü ildir ki, kifayət qədər canlı ünsiyyət yoxdur. Zaporojye vilayətinin qubernatoru İvan Fyodorov regionda ümumilikdə 10 yeraltı məktəbin tikiləcəyini, onlardan 5-inin tikintisini isə artıq başlanıldığını və ilin sonuna kimi istifadəyə veriləcəyini bildirib. Qeyd edək ki, Ukraynanın şəhər infrastrukturu obyektləri arasında olan təhsil müəssisələri mütəmadi olaraq Rusiya qüvvələrinin atəşinə məruz qalır. Ukrayna Təhsil Nazirliyinin məlumatına görə ölkədə 3500-dən çox təhsil müəssisəsi müxtəlif dərəcəli dağıntılara məruz qalıb, 400-dən çox isə tamamilə məhv edilib.